Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Xəbərçi Xəçə Xüsusi Xəbər Agentliyi 24 saatlıq blokdan nəhayət ki azadlığa çıxdı və o saatda sizin üçün bir şeir səsləndirir. Bu şeir bilirsiniz kimlərə aiddir? Mənim səhifəmdən şikayət edən bu yerə girmiş kişilərdən. Beləliklə, kişi. Arvadım mesaj yazıb tanış olmaq istəyir. Heç olmasa bir gecə mənlə qalmaq istəyir. Deyəsən bizim evə nifaq salmaq istəyir. Deyir, ərimin mənlə gecələr olmur işi. Boyu yerə soxum. Evdən xəbərsiz kişi. Bütün gün dostlarınla pəncə-pəncə atırsan. Şəkillərdə sürünüb zizibilə batırsan. Gecələr arvadıva dal çövürüb yatırsan. Zəhrimarı az işdə. Ye qoz fındıq kişmişi. Boyu yerə soxum. Evdən xəbərsiz kişi. Cürbəcür sual verir, hər işimə qarışır. Təzə gəlinlər kimi gah küsür, gah barışır. Kamagradan, Vildendən, Viagradan danışır. Mən necə razı salım indi bu çox bilmişi. Boyu yerə soxum evdən, xəbərsiz kişi. Camaatın arvadları qızı be. Hərfləyib şairi tor qurur, qırmaq atır. Qaşlarını oynadıb, göz eləyir, nas satır. Geceleri bardeldə, oteldə barda yatır. Bilirsən mi nə olub bunun əvvəl keçmişi? Boyu yerə soxum, evdən xəbərsiz kişi. Bilmirəm özü üçün nə planlar cızıb bu. Əyri yola düşübdü, düz yolunu azıb bu. Yekatrinadan da 5 betər çox qızıb bu. Çətin ki bundan sonra tərgidə bu vərdişi. Boyu yerə soxum, evdən xəbərsiz kişi. Bəlkə də bu xanım heç səndən bəhər almayıb. 14 ildir evlisən, uşaqların olmayıb. Sabah ölüb gedərsən, bir varisin qalmayıb. Anlaya bilmirəm, sən erkəksən ya dişi. Boyu yerə soxum evdən xəbərsiz kişi. Demək ki, şair Rafət vurur mənə töhməti. Facebookda səs salıb oyadır bu milləti. Cəhənnəmə qulaq as, bağlayıram söhbəti. Qoy kef etsin ailə, nəyimə lazım əşi. Boyu yerə soxum evdən xəbərsiz kişi. Boyu yerə soxum, məndən şikayət edən kişi. Ölünə. Kim boşdur? Zəhləm getmişdir. Ət dolun.